Azərbaycan 2040-cı ilədək qlobal quraqlıq risklərinə məruz qalacaq ölkələr sırasındadır. Bunu Azərkosmosun idarə heyətinin sədri Saməddin Əsədov iqlim dəyişikliyinə kosmosdan baxış elektron platformanı ictimaiyyətə açıqlayarkən deyib. O bildirib ki, 2017-ci illə müqayisədə Azərbaycanda Böyük Qafqaz, Kiçik Qafqaz və Talış dağlarında buzlaqların 18% itirilib. Həmçinin su hövzələrindəki vəziyyət də ürək açan deyil. 93-cü ildən 2023-cü ilə qədər olan dövrdə Xəzər dənizinin səviyyəsi biz bilirik ki 2 metr azalıbdır. Lakin bu azalmanın 1.5 metri son 5 ilə təsadüf edir. Və bu azalma fonunda analitik monitorinqlərimiz göstərir ki, misal üçün Qızılağac qoruğunda su hövzələrinin 40%-ni itirmişik. Bataqlıqların 52%-ni artıq məxrum olmuşuq. Azərbaycan ərazisinin 15%-dən çoxu quraqlıq riskinə məruz qalır. Ən çox quraqlıq riskinə məruz qalan ərazilərimiz Gəncə, Daşkəsən və Dağlıq Şirvan regionları olacaq təəssüf ki.